Gəncədə yol nəqliyyat hadisəsi baş verib. APTV-nin yerli bürosunun məlumatına görə hadisə Gəncə-Şəmkir avtomobil yolunun 4-cü kilometrliyində qeydə alınıb. Hərəkətdə olan Kia, Chevrolet və digər markalı avtomobil toqquşub. Zərbənin təsirindən sonra Kia bordura çırpılıb. Qəza zamanı xəsarət alan olmasa da avtomobillərin ikisinə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Elşad Cəfər, Vüsal Süleyman, APTV Gəncə. Baxan var mı?